Salam, mən Qədirova Fatimə. Ariyanın Şəki filialında Genesis dərsini tədris edirəm. Genesis özü 3 hissəyə bölünür. Yapon mühəndisliyi, Day Project və 3D qələm. Yapon mühəndisliyinə kimlər qoşula bilər? Yapon mühəndisliyinə məntiqi təfəkkürünü, əl bacarıqlarını inkişaf etdirmək istəyən uşaqlar qoşula bilər. Day projektlərimizdə yenə də məntiqi təfəkkürünü və əl bacarıqlarını inkişaf etdirmək istəyənlər və burada tullantılardan səmərəli şəkildə istifadə etməyi öyrənirlər. Tullantılardan həm real proyektlər, həm də əl bacarıqları hazırlayırlar. 3D qələm günümüzün və gələcəyin tələbatı olan 3D qələmi uşaqlara öyrətməkdir. Şagirdlər 3D qələmin hardan necə tətbiq edəcəyini də öyrənirlər. Dərs seçmə metodumuz, dərslərimiz qrup şəklində keçirilir. Hər bir uşağa isə öyrənmə qabiliyyətinə görə fərdi yanaşmamız da olur. Dərsimizin Genesis dərsinin yaş kateqoriyası 8-13 yaşdır. Dərsimizin müddəti 6 aydır və sonda uşaqlara Ariyanın sertifikatı ilə mükafatlandırılır.